güclü təsirə malik olan NDL glukozamin xondroitin MSM qığırdaq toxumasını bərpa edir, ağrını aradan qaldırır və oynaqların hərəkətliyini artırır. Həyat üçün, hərəkət üçün. Sosial şəbəkələrdə rezonans doğuran qadın zorakılığının qurbanı olan xanımdan xəbər var. Başını qırxıram ki, acam, Instagram-a qoyuram. Belə baxın ki, onun başına nələr gəlib? Başı qaldı. Birazdan biləcəksiniz. Sabahınız xeyir olsun. Dekabrın ilk 4 günlüyündə, yəni bugün ayın 4-üdür. Yenə də sizinlə canlı-canlı görüşə gəldik və bu günləri salam, hörmətli musiqiçilər. Necəsiz? Hər vaxtınız xeyir olsun. Çox sağ olun ki, bu balaca az da olsa yağışlı havada gəldiniz və bu günləri doğrudan da həm Vasif Məhərrəmli sevənlər, həm Xatunu sevənlər, həm də Ramil Nabranı sevənlər bu günləri 2 saat ərzində bolluca həm, necə deyim, mən Xatunla axırıncı dəfə bir verilişdə, axırıncı dəfə aeroportda görüşmüşdüm oyunda, o da 15 dəqiqə söhbət elədik. Bugün amma hər şeydən danışacaq. Həm bu ötüb baş verən qalmaqallardan, həm bugünkü günü gündəmdən, həm çəkdirdiyi atmacalı. Mən istəyirəm, əslində Xatun biraz ağıllılıq edir. Niyə? Əslində düz deyilir. Bugünkü gün nəbzini tutub. İstər çəkdirdiyi kriptə, istər oxuduğu manada mütləq də ki, estradada olan öndə gedən simalar olsun, istər ortalıqda o, hətta balaca gəzən o
kurbağalar, ne bileyim, o ne deyirler, çigitkeler satır, onlara da söz atır. Yani bütün. Ona göre ki niye edir? Çünkü ben onu Azerbaycan estradasının işin karacası, hey, bunu 10 yıl bundan kabak da demiştim ona. Düzdü ama bu günleri, hem biliriz ki bu yakınlarda ad günü oldu. Ama soruşacağım, görüm ad gününde iş mühendilerin sayfalarında görmedim hatunun şeklini ki, ay seni təbrik edirəm, ay ne bileyim ne edirəm. Bir de Vasif Məhərrəmli. Vasif Məhərrəmli biliriz ki təbiət için özü ağır olsa da, ama nedense kalmaqalar her zaman onun başının etrafında dolanır. Yani ister istemez o kalmaqalın tam ortasında olur. Ama Ramil Nabranın kalmaqallarını yox, onun bəzi repçilerle eyni səhniyə çıxmadığını bilirəm. Ya onlar istəmirlər, ya o istəmir. Ama bugünlere o da bir repçi kimi uğurları var. Ve ister Rəhim Rəhimli olsun, ister Murad Arif olsun, onların ifa elədiyi duetler çok uğurludur ve gençler tarafından çok beğenilir. Ama en esası anonsumuzdan gördüğünüz, 3 gün bundan önce sosyal şebekelerde bir hanımın Bakı şehrinde, bu da bizim medyamızın biraz məlumatı tam təsdiq etmeyip insanlara informasiya ötürməyini günahlandırmıram, ama biraz düzdür, mən də peşekar aparıcı deyirəm, ama bəzi qeyri peşekar jurnalistlerin ucbatından ister Bakıda, ister ad çıxdı ki bu Bakıda oldu, sonra etdilər Mingəçevirde oldu, ama sonra isə bəlli oldu ki, heç bu Azərbaycanda olmayıb, Rusiya Federasiyasında baş verib. Bu haqda biz çalışacağıq önümüzdeki dəqiqələrdə. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən kimsə bizim canlı efrimizə bağlansın ve bu haqda mən istəyərdim ki, onlar rəsmi açıqlama verib, biz de bu rəsmi açıqlamanı dövlət qurumlarından öyrənək. Ama vaxtı uzatmayaq. Elə ilk öncə bayağıdan adını çektiğim ve doğrudan da ifa elədiyi insanların mahallarında o da kısaca da olsa rap deyir ve bu ilə sevilir. Son verişime gələndə Sarı Gəlin haqqında qalmaqalı oldu ve bəziləri çıxdı ona cevap verdi, ama bugün de biz biləcəyik ki Ramil Nabran doğrudan da o söhbətdən sonra kimlərlə qalmaqalı yaşadı. Ramil Nabran'ı dəvət edirəm. Hoş gəlib, səfa gətirib. Nəsə ifa eləmişsiniz kısaca bir Ramil üçün? Yora mənim yerimdir Ramin. Aha, ay sağ ol, orada otur. Ama hatun tekiydi, gelip beyler sağda solda otursun. Ben de hatunla bir şey niye bakmadı? Bunu... Yanım ayaküstü bak. Yo yo. Daha gelmiş. Hele... Hoş gelmişsin. Hoş günler yaşıyorsunuz. Necəsiz? Şükür Allah'a, yaxşıyıq. Qoy elə sənin bu yaxınlarda klipdə birgə rol aldığın, həm də birgə ifa elədiyin ve doğrudan da biz bugünləri Bakı sakinlerinden de onun haqqında soruşmuşuq ve çok maraqlı açıklamalar almışıq Bakı sakinlerinden ve Bakı sakinlerinden soruşduq ki, bu son zamanlar qalmaqal yaşadığı Fatime ilə sizcə barışsın ya yox? Çoxsu məncə yox deyib orada, məncə ya. Ama bilmirəm, hə deyənlər də olub. Gəlin elə, necə deyim, səhnəmizin xanım xatını, xatını. Mən ona, Tural, niyə belə edirsən ki? Xatın yoxdur burada, 100% yoxdur xatın. Mən bayaq xatınla danışmışam, oradadır. Xatın yoxdur burada, onu da buradadır, necə yoxdur? Qurban, müdaxilə edirsiniz mənə. Tural neyinəsin? Tural evim yoxdur. İndi Dilbər xəstələnib gəlib, Allah eləməsin ki, mən xəstələnim. Burada bayram olar. Quymaq pişirərlər, səhər-səhəri yiyərlər. Amma yox. İnşallah ki, quymaq pişirərlərdə ki, tolük yoxdur. Amma bayaqdan elə adım vurguladığım, doğrudan da bu xanımın istedadı var. Azərbaycan estradasının işin karacası adlandırıram onu. Çünki niyə? Verişmə gəldiyinə görə yox. Düzdür, o da tez özündən çıxır, tez əsəbləşir. Amma əsas odur ki, sənəti var. Və bu sənətlə də Azərbaycan xalqının necə deyim, zövqünü oxşayıb ve bugünləri de siz bilirsiniz ki her bir sənətçi bugün toya gelirsə, istər də ki tədbirlərə gelirsə, o zorla gedib ora gelmir. O zorla yox, ona pul verirlər ki o gəlir. Bugün də gəlib verişimiz çox maraqlı olacaq. Gəlin xatını dəvət edir. Xoş gəlib xatın, səfa gətirib, buyursun. Xatın.
Gülcan, sən niyə belə ağır gələnlərdən asla yeri kəmər düşər bir yerində? Elə birdən mən deyiləm, sabahınız xeyirli olsun. O gülü mən sənin üçün gətirmişəm, dün axşam getdim Axçiçəyimə. Dedim ki, bizim xatırımızın həm daha günü olub, dedim, əli boş gəlməyim. Xatır, necəsən? Yaxşı, siz necəsiniz? Bu günləri buranı da Axçiçəyim sənin üçün belə gözəl bəziyib. Təşəkkür edirəm Axçiçəyimə. Elnurun da Allah canını sağ eləsin. Başına o qoyulsun, tük çıxsın, yatın, dursun, görsün ki, inşallah. Onu sonra verəcəyim. Əyləş, xatır. Harada eləşin, Fərdə? Bayla orada, həməm yanında, ay sal burada. Necəsən? Mən, əla. Yaxşı, Xatun, mənim papağımı gətirmişsən, ikinci hissədə göstərəcək. Papaq da gətirmişəm. Qazaxıstandan sənə Qazaxıstanın özəl bir şokoladı var. Ondan gətirmişəm. Blinçikvi gətirmişəm. Mama pişirir. Mama pişirir. Can, axıncı dəfə Xatun gildə bir 6-7 il bundan qabaq olur, küftə bozbaş yemişdim. Xatun o vaxtda bozbaş müğənni idi, onda elə biraz elitlə döyürdü, təzə çıxırdı. Bəli. Bəli. Ay Xatun, bu nə deyə başımıza vururlar 2 dəqiqədən bir adımızı, sadımızı? Mənim də adım tarixdir, da onu nəsə hələ ki, veriliş aparıram deyə çıxıb deyən yoxdur ki. Necə adımızı? Ya bir də görsən, Nərgiz, tarix, filan kəs nə bilim. Nərgiz də mənim adımdır, Xatun da mənim adımdır. Mənim də adım tarixdir, tolikdir, burada nə var ki? Əladım. Damlanın da iki dəqiqdə bir başına vururlar ki, Mənsumə, Damla, nə olar ki buradakı? Heç bir şey yoxdur yəni ki. Bəqim, Jennifer Lopez'in adı J-Lo'dur, Jennifer'dir də. Yox, yox, dünya ulduzlarında da var ki, ad dəyişmə Heç bir problem yoxdur. Yoxdur. Ürəyimə salmıram yəni elə şeyləri. Sən həkim deyib ki, ürəyimə heç olmaz. Bəli. Çünki Stimul Hospitaldan xalatım da gəlib, bugün xatın ürəyini özüm burada check-up edəcəm. Şey, nə deyirlər onu? Kardiyo. Amma bir insanı dəvət eləmək istəyirəm. Bayaq da dedim ki, bu insan təbiət ki, heç qalmaqala meyilli yoxdur. Amma nədənsə onun ətrafında olan söz-söhbətlər onu gətirir, qalmaqalın ortasına çıxardır. Amma o yenə də öz... Necə deyim, çalışır ki, öz sənətini və yenə deyirəm, bu yaxınlarda verilən ada hörmət qoysun ki, hər yerdə deyir, istənilən yerdə görün, istənilməyən yerdə görünmə. Çünki niyə? Çünki sambal nütər. Bu insan amma hər zaman sambalıdır və çalışır özü yalnız ifaları ilə gündəmdə qalsın. Respublikamızın əməkdar artisti dostumuz Vasif Məhərrəmin ilə ifası ilə dəvət eləmək istəyirəm. Xoş gəlib, səfa gətirib Vasif. Mənə inan Mən
korkuttun. Əla iyi, əla. Burada bir sənə Abu havası gəldi, İmperator, İbrahim Tatlıses havası gəldi burada. Kızlar da dalda oturub, elə bir, indi onda rəqqasələr idi. Sən bunda ama indi biraz müğənnilərdə, salistlərdə. Bək bakallar. Xoş gəlmişsin. Xoş günüzə gələk. Tolik, təşəkkür edirəm dəvətin üçün. Ələ xüsusda Xatın xanımla, Ramil bəylə bir yerdə dəvət elədiyin üçün bu özəl gündə. Mən düzdür, sən bu hər şey daxil proqramını artıq rəhbərliyə eləyəndən, layihənin rəhbəri olandan sonra ancaq konsert proqramlarında olmuşam burada. Özəl olaraq oturmam. Yox, bir dəfə də oturdum burada. Ha, oturdum, ha, yadım, ha, ha, yadımdan çıxıb, özür istəyirəm, özür istəyirəm. Qocalısan da. Hə, olur da, qocalı. Bax, tuzu, xalqa çıxmaq lazımdır, qocalı bizi. Sənə təşəkkür edirəm. Bizi ekran başında izləyən çox milyonlu, bilirəm ki, Tolikin proqramını çox milyonlu xalqımız izləyir. Reytinqlidir. Ona görə bizi izləyən buradan hər kəsi salamlayıram. Sabahınız xeyr olsun, sabahınız uğurlu olsun. Anama salam göndərirəm, mamama. Öpür əvvəllərindən burada. Dayındadır. Bəli, bəli, rayındadır. Allah sizi var eləsin, Allah Teala hər zaman sizi... Ailə mamanı da öpürəm. Birinci kilara pişirib də düzündən. Sən öncə deyirdin, sənin maman, mənim maman fərqi yoxdur. Mamalarımız nə olsun? İkisinin də maması mamadır da. Han, mamadır da, mamalara qurban olun. Ramin də anasına Allah can sağlığı. Allah bütün analara can sağlığı versin, Vasif. Nə yaxşı ki, onlar var. Valla, doğrudan əl. Buradan Almanyaya da... Baxırlar, mənim anamı. Tolikin mamasına salam göndəririm. Əgər baxırlarsa. Baxır, yox, hər gün baxır. Xatunun da bugün libası xüsusi bir... Olar sən xatunun əvəzində deməyəsən. Valla, mən çox bəyəndim. Örmətli əməkdar müəllim, əməkdar artist müəllim. Olar bir özü qəşəkdir. Yox, mən bəyəndim də, yəni gözəlliyi vəsb eləmək lazım. Şovum elə bir ki... Şov sələ bir az yarım çıxmamışam. Niyə? Çünki intizarda qalsınlar. Birdən çıxanda... Məncə təxribatdır bu. Vasif, xatunla neçə ildi? Çünki hər bir... Siz el şənilərində bir yerdə gedirsiniz, dostluğunuz var. Neçə ildi bir yerdə fəaliyyət göstərirsiniz? Buyur, buyur. Demək... Buyur, atam bolası. 25 yaşımdan. Vasif, mələm ya. 55 yaşım var. Yox, 41 yaşım var. 41 yaşım var. Allah! Buradan açıqlama verdim. Heç verilməzdir. Anlaşılma o əsgərliyidə deyək. 77-ci ildənəm. Mən 79-am. 77-ci ilin noyabrın 28-ində. Yün ayının 6-sı. Nə qədər adını doğum tarixini açıqlamayın. Qadın nədir? Bəzi kişilər var. Bura gələndə deyək, söhbəti deyək. Elə bir ərə gedəcəklər burada. Adı da yaşım var da burada nə var ki? Demək, yox. Heç cavan da olmaq istəmirəm. O, hər yaşın öz gözəlliyi var. Dünən Ramin gözəl bir söz dedi. Dedim ki, Ramin, klipdə hamı sənə baxır. Hamı deyir ki, necə onun üzündə nur var? Dedi ki, Allah deyir, mən yaşad olduqca özü məni rəngliyir. Gör nə gözəldir. Gör nə gözəldir. Gözəl sözlidir və mən o sözü tez özümküləşdirdim düzdür, amma müəllifi qeyd elədi. Qızım, baltalıyaram, ha, baltalıyaram. Sən 77-yəm. Noyabıyım 8-i. 20 gün məndən balacaqsan, nə olmaq? Mən balacaqam, balacaqam. Basit, sən nə çəncəyirsən? Bir-bir zirvdə olsun. Bax, fikrə getdi bir qədər. Yox, yox, yox. Yox, deyim də sizə. Deməli, mənim pasportumda başqa... Getdi, baba, getdi, uzaq. Pasportumda doğrudan elədi. O nədim idi? Pasportumda 18 yaşım var, indi 21. Yox, qoymuşsan axı danışaq. Deyim. Pasportumda aprelin 14-ü 69-dur. Amma həqiqənəs, mən 70-19 mayam. Bir yaşdan göyə nə olar? Heç olmasın. Bir yaşdan nə fərqi var ki? 25 yaşımdan Vasim Ərəmli yanılayam. Əsas səni o ana dünyaya gətirib. Yəni, mamam, onu da mamam mənə deyir ki, sən papam o vaxtı biz Cəllabadda, bilirsən, papam işləyib orada. Allah keçən zərəhmət eləsin. 25 ilə qədər məktəb direktor işləyib. Papam ümumiyyətcə çox əziyyətdə qatlanan bir insan olub. Allah keçəndən zərəhmət eləsin. Bu adam 17-18 yaşında Cəllabad rayonuna gedib, təxminən 20-21 yaşında artıq məktəb direktor olub. Görüncə savadlı oldu. Bəli, artıq məktəb direktoru olub və 74-75-ci ilə qədər orada belə məktəb direktoru kimi fəaliyyət göstərib. Bir neçə kəndlər dəyişib, Gülməmmətli, Üçtəpə, bilmirəm nə, o, bu, üçü və sonra da Çorbaçı kəndi deyə bir kənddə məskunlaşıb, orada məktəb direktoru olub. Allah rəhmət eləsin. Yəni, ondan sonra gəlib rayona. Sən deyək, Musatov oxşayıb, neçə bir mədəniyyət sarayında, bir dənə kəsəbədə bir müdür olaydın da. Düz əməkdar artist olduğunu təbrik edir. Əslində bir şey deyəm. Mən çox istəyirdim sözün dözü. Nə olmaq? Hər hansı bir musiqi məktəbinin direktoru. Ola bilərsən, qıstəcə.
Ola bilərəm, amma vaxt yoxdur, zaman yoxdur yəni. Gedə bilməyəcək sonra. Vallahi. Mən əminəm ki, bu dəqiqə Şəmkirdən baxan varsa, məsəl üçün də buradan Şəmkirin cavabaşdır. Vasif, qurban sən, gəl burada klubu verim, yazıq gələ bilməyəcək, toyları var burada, necə gəlib gedəcək? Kişlərini təzə düzəltdirəm sən. Yox, qurban, mənim kişlərim 3 ildir düzəlib, yox, sən elə gəl. Prosta sən mənim ağzıma tez-tez baxmadın, indi baxmırsan bilir, ona görə biraz. Ramin, əslində, repçilər arasında, rep deyimdə, mən biraz düzdür, baxmayaraq ki, Mir Yusif ayrıldı dəstədən, Əbdümalik ayrıldı. Bugün sən rep ifaçılar arasında ən tələbatı sayılırsan, nə mənada? Hər duyetdə mütləqdə ki, imzan olur. Rəhim Rəhimli, Murad Arif, Xatun, öz mahlıların. Yəni ki, bu günləri bu nəbzi necə tutdun? Yəni, ruslar demiş ki, fıçom sikret. Əvvəla, sadəcə olaraq bir dənə bu sirri açıram mən. Əvvəla, yenə də mən də bütün xalqımı salamlayıram, qonaqlarımı salamlayıram. Bayaq salamlaşa bilmədiyimiz üstə. Bir dənə səbəb var, bir dənə çıxış var. Tahir Salahın bir dənə gözəl sözü var. Sadəcə işləyin. Ramin, anonsu da var. Mən eşitmişəm ki, bəzi repçilər səninə eyni səhnəni bölüşmək istəmirlər. Nədən irəli gəlir bu? Ona görə ki, sənin auditoriyon onlardan çoxdur deyə onlar kompleksə düşəcək. Bax, məsəl üçün, xatun bir xanım kimi kompleksi yoxdur, nə mənadır? O, hər məclisdə özünü rahat istəyir. Amma qadın xanım müğənilər var ki, məclisə gələndə gedirlər, qapının dalında gizlənirlər. Mənə elan etsinlər, sonra çıxım. Biraz bu komplekslər insanlarda var. Var da, düz demirəm, deyilsən, get bəylə gəlin, onu yoyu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 
söhbəti mən ilk dəfə işidirəm. Kim ki mənlə səhnədə istəmir şey görsənmək. Sadəcə olaraq yəqin ki, əgər o söhbət varsa, kimsə yəqin ki, kölgəmdə olmaq istəmir. Amma mən o kölgəli ağaclardanam ki, başıma aşağı əymişəm. Aya, bar gətirirsən, bar gətirirsən, nə mənadır? Yəni, sənin bugün yolunun davamçıları varmı səndən öyrənib sənin yolundan gedə biləcəklər? Çalışırlar olsunlar, amma bir dənə şey var ki, Allah Tala verdiyi istedadı hər kəsən özünə görə, öz dəstiqətinə görə verir. Mən Allah Tala dua edirəm ki, məndən gücülər olsun, bari hələ görməmişəm. Amin. Tək ki, bizim doğrudan da şov biznesdə, mədəniyyətimizdə... Mən olarım, balaca bir əlavə edeyim. Mən təxminən Ramili keçən ildən tanıyıram. Bir proqramda olduq və o gündən bu günə bu insanın bu o duruşu, qaməti, qanacağı, mərfəti, abır ismət həyası bu kişidə çox önəmli bir şeydir. Əslində doğrudan da belə olmalı. Abır ismət həya hər insan, hər kişidə olmur. Qadında olmalıdır, zaten olmalıdır. Yəni abırsız, ismətsiz, həyasız qadın olmamalıdır. Amma kişilərdə az-az rast gələn bir şeydir. Mən bunu Ramildə sezmişəm. Səni tanımayan çox insanlar, gəlir. Mən sənin haqqında bir söz deyim. Mən niyə burada səninlə? Çünki biz münasibətimiz Əlbəttə var, dostluğumuz var. Və mən Vasif doğrudan da həyatda tam başqa cürədir. Bəlkə efirdə biraz görərsiniz, əsəbi görünür. Çox sakit, özünə hörmət edir. O deyil, sambal olur insanda. Mən onun görə tərəfə verirəm. Qonağıdır. İnsan gərək özü-özünə birinci qiymət versin. Əlbəttə ki, mütləq. İnsan özünə qiymət verməsə, onun dəyərini heç kim bilməyəcək. Düz demirəm, Xatun. Bu günləri mütləq də ki, kiminsə biz cavabını verməliyik. Əslində, mən çox rahat adamam, Tolib. Mən çox rahat adamam. Yəni, ailədə də, məişətdə də, həyatda da, yəni xatun məni artıq 16-17 il yaxındır ki, tanıyır. Mən yazın xatun nələr çəkib? Çox rahat adamam, yox, doğrudan da. Bax, mən bilirsiniz necədir, İlanla da yol gedən adam dilləri, belə bir deyim var. Mən hüzur sevən adamam, sülh sevər adamam. Yəni, heç vaxt, məsələn, evdə kimsə kimlə... İnan, tam sən. İnan, tam sən. Kimiz ilan elindən. Başa dönsün, pamitli qoysunlar ona. Sən söylüyorsun. Bir dənə Vasif Məhrəminin, mən Raminin sözü buradan bura keçdim. Tamaşaçılara demək istəyirəm, 404-31-15. Bizim şəhər nömrəmizdir. Sizlər də zəng vurub, istər Xatuna, Raminə, Vasif bəyə də öz arzularınızı və maraqlandıran sualları verə bilərsiniz. Amma bizim bir sujetimiz vardır. Deyir, mən çox yola gedərəm. Fatimə ilə olan telefon bağlantısını istəyirəm. Əgər imkan varsa, onu indi göstərək biz. Ay, xoşladım. Var mı? Xoşladım. Vasif Məhərrəmli bizim efirimizə zəng vurdu və Fatimə ilə onun arasında olan diyaloğu... Yox, mən zəng vurdum, siz zəng vurdunuz. Hədə biz zəng, sən bizə zəng vurabilməzdin ki. Buyurun.
Bir dəqiqə, bir dəqiqə. Birincisi Fatimə oranın aşverəni deyir, danışığınızda fikir verin. Bu bir. İkincisi də Allah belə mən sizə salam verməməyin, mən bıyaqları dedim. Siz yadınıza salın ki, biz Xatun xanımla dalaşandan sonra siz hansısa obyektdə oturmuşsunuz, obyekti bilmirəm haradır. Və məni yaxşıca ortaya qoyub məni müzakirə eləmişsiniz. Bu bir. Ona görə də bəli, yaxşı, yəni sizin öz o sizin xasiyyətinizdir. Siz sevirsiniz müzakirə eləməyi. Yox, mən vasitəyə inanmaram. Xahişim heç kim ortaya qoymur. Qoyanda qoyun qırağa. Sada Fatimə incimekdə. Bilirəm sənə durub baxılsa. Söymədi mən onu qarğış eləmə mənə. Mənə qarğış tutmur. Vasif. Hacım. Sən bilmirdin ki yığıb bir rəqqasiyyə, bir milli, yəni rəqqas, təsir, aş verən düşün, indi sən demə, o sənə mütləqdir, aş verən nə idi? İnsan özü bilə-bilə bu sözünü deyir. Çünki deyirsən ki, bax, dinlərə qulağımdadır. Bir efirdə edilmişsən ki, restoranlarda menüda yazılır. Stalişli salat, vinigret, çörək, hər şey bilə Fatimə. Bunu sən demirsən, mən demək çünki. Bunu haradan fikirləşmişsiniz? Yox, biz sizə gəldik. Bəli, nəsər olurum. Çox gözəl verilişdir, bəli, bəli. Fatimə xanımla bu hal-hazırda münasibətlərimiz çox yaxşıdır. Ona sonra keçəcəyimi, sən birinci baş vermək istəyirəm. Yox, deyəndə çox yaxşıdır. Mən ona çay verən olum, gedim çay getirmişsiniz. Yox, mən ona görə də istəməzdim. Mən Fatimə xanımı salamlayıram buradan. Ona görə istəməzdim ki, bir də təzdən bu mövzuya qayıdaq. Fatimə istəyir durub gəlsin efirə. Ay, xoşlayaram. Heç də yox. Yox, sən niyə dedin Fatimiyə aş verən? Bax, mənə biri desə ki, nə bilim, nəsə o efirdən, o dəqiqə bilinir ki, sən onu bilə-bilə tutun. Sən demədin ki, amma doğrudan belə olmuşdu onun yanındakı köməkçisi, onu görüm elə özü boyu deyilən vırsın. O demişdi ki, Adama onda irad tutarlar ki, deyək ki, iş verəndir. Mən iş verə deyəm. Aş verən, iş verən, bəli. Amma istəməzdim bu mövzuyə qaydım. Valla, biraz utandım sözün düzü. Yox, niyə utanırsan? Niyə utanırsan? Yox, doğrudan da utandım. Amma mən istəməzdim, bir daha deyirəm. Bu mövzu təkrarlansın. Vay o gündən ki, iş verməyəsən. Fatimə xanım da bizim qadındır. Vay, vay, iş verənlər qadın. Şovbiz iş verənlər var. Qoymursunuz, ey danışam. Buyurun. Gözəl də qadındır. Yəqin ki, əgər mənim şəxsən mən öz adıma deyirəm, əgər mənim nə qüsurum varsa, yəqin ki, artıq əgər günahım olubsa, günahımdan da keçir. Biz çox rahat şəkildə də barışdıq. Əslində... İndi barışığa keçək, bir dəqiqə. Bir dəqiqə. Fatimə mənə burada, Xəzərimizin pavilyonunda dedi ki, bax, biləsə bizim Xəzərimizin hər yerində kameralar var, mən bu dəqiqə istəsəm, onu gələn reklama çıxardım. Dedi ki, mən bir məclislərin birindeydim, yox, studiyadaydım. Vasif məni gördü, özü məni qucaqladı, öpdü, dedi ki, Barışaq düzdür. Yox, dedi ki, Barışaq demədi, elə olmadı. Biz yəni bir-birimizi baxandı. Sən oyunu, aha, baxandı nə oldu? Qoymursunuz, qoyurum. Deməli, mən elə bax bu mahnını bayaq oxudum. Baxandı nə idi bəs? Ay, mamı nə qədər, Allah axırımız verirəsin. Qoy danışın da, xayş edin. Xayş edin. Fikirlərim dağıdır sanırım. Bax, indi bayaq ifa elədiyim mahnı, sözləri Rauf Süpinin, Xəzərin əməkdaşıdır, musiqisi də Rabilindir. Və mən bu mahnı hazır olandan sonra mahnını götürməyə gedəndə... Amma əslində, üzr istəyirəm, əslində... Belə döyür. Yox, Konurla Həbibi də indi hal-hazırda, yəni Manaf ağayı barışdıracaq. Yəni, əslində, oradan gəlib, səbəbkar odur. Manaf deyib, mən barışdıracaq. Bəli, ona qədər, deməli, Manaf ağayı, buradan dostumu salamlayıram, mənə dedi ki, tamamilə sağ ol. Mən xatırlatma yapıyorum. Deməli... Qoymursunuz nə qədər? Deməli, Manaf mənlə görüşdü və mənə dedi ki, dünən biz bir proqramdaydıq. Danışım, danışım. Yox, danış, buyurun. Biz proqramdaydıq. Orada dedi, sənin şəkilin çıxdı, nə proqramıdır, bilmirəm. Nəsə atılır orada, qazan atılır, şəkil bilmirəm, nə olur, bilmirəm nədir, nə deyil. Və deyir, orada sənin şəkilin çıxdı, bir az deyir, Fatimə xanım bir az... Ezafasın cırdı o şəkili, biri yandırdı. Fil-filə abuş. Küsmüş şəkildə attı onu. Mən götürdüm şəkili, öptüm, dedim bu mənim... Sən şəkili öptü. Bu mənim dostumdur, qardaşımdır. Manaf dedi. Manaf. Bəli, Konur başladı. Manaf, sən öptün Vasifin şəkilini. Qızım öptü. Mən inan buna, yalan deyir Manaf. Yığın öp, Manaf, filə. Yax, yığın, yığın. Və dedik, sonra Fatimə xanım dedi ki, mən əslində Vasifin xətirini çox istəyirəm.
Amma xatun girib aramıza. Xatun girib aramıza. Yox, elə... 100% Fatimiyə, mən Fatimiyə tanıtdırmadım. Yox, xatun girib sözünü eşitmədim mən aramıza. İndi aramıza girənlər olub gəndə təbii ki... Aslında Masimi o yaxşı tanımır, amma tanıdı, sağ olsun. Yox, Səndə də az yoxdur. Bəli, az yoxdur, çoxdur mənim. Yəni, mənim fikrimi dağıdır sizə, bilmirəm nə danışıram. Danışma, Vasif, bir sözün barışdınız. Hə, neysə, artıq, yox, qulaq, qoy sözümü deyim. İndi Fatimiyə aşırəndə yoxsa rəqqətdə? Qoy sözümü Və mən də təbii ki, girdim studiyaya, gördüm Fatimə xanım oradadır, baxdı mənə güldü, mən də yaxınlaşdım, öpüşdük, görüşdük, dedi, şeytana nəhlət, oldu qutardı. Şeytan kimdir, biz onun Raminin ifasını sonra biləcəyik və buradan deməli ki, şeytan kimdir? Buyur, Ramindən bir ifa alaq. Doxsanlardan bu günə kimi alternativ rəpdə bir mənalı Universitetlərdə tələbələrim, şirkətlərdə ağıllar Səngərlərdə əskərlərim, kəşfiyyatda oğullar Rəplərimlə qidalanaraq, rəplərimlə ruhlanır Ən böyük istedad insan olmaqmış, bu da hamıya ünvanlanır Geri dönür, geri dönür, geri dönür bu meran rəp Geri dönür, geri dönür, geri dönür bu meran rəp Sür Sosial şəbəkələrdə rezonans doğuran qadın zorakılığının qurbanı olan xanımdan xəbər var. Başını qırxıram ki, aycamı Instagram-a qoyuram. Belə baxın ki, onun başına nələr gəlib? Başı qaldı. Birazdan biləcəksiniz. Bax, belə reklamlardan qayıtdıq, amma gördünüz ki, mən... Əslində, show biznesində həkimi mənəm də, dəlləri müalicə edirəm, çağırıram hərdən birdən verilişimə. Onları nurlandırıram, onları şənləndirirəm, onları bayramlandırıram, barışdırıram, nəm küstürürəm, altdan saman altından su. Su yox, benzin yeridirəm mən, su yeri yoxdur. Benzin olsun da. Amma bilirsiniz ki, bu yaxınlarda bizim bəzi müğənnilərə səs lazım olduğu üçün qoyun bir Raminə yığım, Ramindən bir iki oktava səs alın bəziləri üçün ki, gedirlər, oxuyurlarsa deyirlər, görüm. Alo. Salam, Ramin sənsən? Ramin sən Allah, mənə bir iki oktava səs lazımdır, bir üç kiloda hörmət. Bəzi müğənnilərin qapısına qoyacağım o hörmətdən, ağırlıqdan səsdəki bəzi müğənnilərə verəcəm. Əslində, bu bir zarafat idi, amma
Hatun'la Rami'nin biliriz ki çok maraklı klipi var ve hatta ki ilk defa olarak klip düzdü. Başka kanalda yayılır mı Musi kanalda, ama ilk defa olarak bizim efirimizde hem klipi göreceğiz hem de ki onların ifaçlarını canlı canlı göreceğiz. Buyursun Hatun'la Rami'nin bu Deller mahnısını. Mahnının adı neydi? Deller. Öyle ben de şoktayım, toktayım. Buyursun. Senden ötürü gelmişim bir ki dünyaya, ben tekşe seni sevmişim. Salam, size ihtiyacım var. Aleyküm salam, kulluğunuzdayım. İki oktava lazımdır. Problem değil, sadece kıymetler değişik. O problem değil. Yaxşı olan az, çoxu bədxax paxıldı. Show biznes aləmi qorxulu bir nağıldı. Burada yaxşı olan az, çoxu bədxax paxıldı. Üzdə can can deyənlər, arxada ağzın əyər. Maskaları çıxınca, nə gündədir sifətlər. Üzdə can can deyənlər, arxada ağzın əyər. Maskaları çıxınca, nə gündədir sifətlər. Bu bəzi adamlara dönüb. Vallahi yox, bunlar ya bunlar toydan başqa edə bilirlər ki, bunlar heç nə müziyə yatılmır. Cahanım hanı düzü, Cahanım özü, hə, musiqiləri yox. Musiq, bunlar bomba musiqidir. Obrusdan xoşuma gəldi. Biraz çox oldu. Doğrudan bizim müğənnilərin də biraz çox tərifləndir, bu təkərlərin havası çox olur. 3 saat vurursan, biraz şişirlər. Sonra deyirsən, biraz yavaşı, vız, boşaldırsan. Xatun,
Bu ne canım? Hele o kalsın bir tane söz atmaların başka. Mahnı başlayandan bir müğenniye söz atmışsan özlem. Stüdyoda bir müğenni vardı. Sesi çıkmıştı böyle yazmışlar onu. Kimdi? Faragramasısın. Bir müğenni vardı canlı. Ha mı dedi ki onu okşatmışsan? Ne okşatmışsan? Yok ben ilacım onu ilacım. 80'den bir tane mahnısı vardı. Stüdyoda okumuştu. Ha, yadıma düştü. Yadıma düştü. Onu tapın bir daha göstereyim. Mən elə gəlir ki, mən elə gəlir ki, yəni heç kimə ünvanlamayım. Ümumi cəm şəkilində ünvanlamayım. Bir mövzu haqqında, yəni reperlər oxumuşdu, amma müğənni müraciət eləməmişdi. Biz də əslində sevgi mövzusu deyildi, falan deyildi. İyi oxuduq ki, show biznes aləmi qorxulu bir nağıldır. Bəli. Burada yaxşı olan az, çoxu bədxax paxıldır. Üzdə can-can deyənlər, arxada ağzın əyər. Maskaları çıxınca, nə gündədir sifətlər? Şok, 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 şokdayam, vardayam, ya yoxdayam. Sözlər? Sözlər kimi aiddir? Söz musiqi Azər Nəsibov. Oo, Azər Nəsibov bizim 124 saytında işləyir. Amma Azərlə kişilirsən, bilirəm, danışırsan. Yəni, kimi münasibətimiz? Salam, sağ ol, əvvəlki kimi döyürsən. Əslində demişdi ki, adı açıqlanmasın, o da... Niyə ki, onun minnəsi olsun, xatın olmanızı yoxdur? Özü istəməmişdi ki, onun adını açıqlayın. Niyə? Dedi, lazım deyil. O da ulduz xəstəliyinə. Əslində bu mahnı 10 il bundan qabaq yazılıb. Ay, batdı mahnını. O da yazmışdı axı. Bilirəm, bəli. Ondan sonra bunu davamlı şəkildə edəcəkdi. Prosto tolik qoymaqdı. Niyə? Mən? Yollarımı bağladı tolik. Mən Allah eləməsin. Mən yolları asfalt çəkdirirəm. Binamızı asfalt çəkdirdim. Mən yardım. Xatun show biznesin generalissimusudur. Generalissimusda, yəni xanımlara general demək olmur. Xanım general var dünyada. Maximus. Yoxdur. Amma generalissimus, yəni siz elə başınızı taş qoymaqda qalın, xasına baxın, amma neyiniyib. Sabahdan mod düşər, amma qoyarlar. Ha, qoy eləsinlər. Yoxdur bizdə müğənilərdə. Amma bir kosmonavka var idi. Yox, ilk dəfədir biz eləmişik. Kim ideyəsidir? O deyəsən general idi. Ola bilər. Kim ideya kimindir? İdeya elə bir xarici bir yerdə görüb, özüm görüb götürmüşəm. Bu kim, hansısa bir müğənnidə var? Müğənni deyildi. Müğənni modeldə olur. İSKA gəlib, xoş gəlib. Ay Allah, bir ara gəlmir deyə filmlərə şəkilimizi çəkməyə. İndi İSKA fotoqrafı bizi inəndi. Göstərin onu, Nuru Cəmalını. Gəl bura görüm İSKA uzaqdan bir göstər. Orada kuxunada göstərin onu. İSKA çoxdan deyil, çoxdan deyil, ilk dəfədir verilişimə. Söz verib ki, hər gün gələcək. Xoş gəlmişsən İSKA, həmişə bizi inə olasam. Yuxudan dur. Xatun. Bugün kimlərsə düşünür ki, sən onların çörəyinə bahis olursan. Çörəyə bahisliyin varmı? Məsəl ki, mən oluram. İndi ikisimiz yibirdi, dördümüz yibirdi. Deyir ki, mən ərdən oluram. Görmək istəmədiyim müğənni istəmirəm. Mən inanmıram sən olur. Yox, oluram. Yox, yox, yalan deməyim. Deyirəm ki, nə olar toy yəsən. Onu çağırırsınız, nasıl edeyim ki, oranacaq. Onu çağırmayın da mən təşkil edeyim toylara. Olur bir iki nəfər. Olabilər. Yalan deməyim. Yox, bütün toy aparanlardan söhbət gedir. Ha, bildim. Yarım satdılar var, yarımçıq qalmışlar. Valla, mən belə deyək də, toy yiyələrindən danışmıram. Bunu bilirsiniz ki, Pənah danışır. Əslində, yəni, ürəkləri istəyirlərsə, qarışmıram elə şeylərə. Doğru kimsə? Məlumatın varsa, hə? Məlumatın varsa. Nazir Səfərliyinə Aronda bir qalmaqal yaşanıb. Doğrudan. Görsən bilmirsən indi. Belə dedi ki, elə mən özümdən çıxartdım. Danışıram axı Nazirlə ilə. Danışırsa? Siz zəng eləyə danışaq. Amma gözən qurmaq lazımdır. Amma mən bilirəm ki, sizi Moskvaya, Rusiyətə gedəndə bir yerdə gördüm və mən bildiyimə görə sizin orada aranızda, Qazaxıstanda nəsə anlaşılmamazlıq olur. Əslində də nədir problem? Əslində üçün danışmırlar. Bax, yadına düşdü. Yox, danışıram. Xatınlığı gəldi. Yox, yox, yox. Danışmır. Bilirəm, məhtələmi, bu müğənnilər... Bat qalmışsan, bat. Elə bir ki, niyə gəlirlər sənə, deyirlər ki, buna? Bilmirəm. Sənlə qoxuzurlar məni? Yox, keyfirmə gələndə nəsə deyim sənə. Mənim bir adamı, xoxaz adam bir yəndə, mən adam yiyənə. Sənin, yox, sənin kölgəmin altında gizlənənlər var. Yox, onlar mənə. Əslində bizim obri da, yəni ki, o münaqişə olanda var idi. Sənin yanındadır, yanvarın 13-də baş verib. Sənlə mənim münaqişə? Yox. Onlarla mən nə bilim, yanvarın 13-ün olur. Məhkəmə söhbəti münaqişəsi. Yanvarın olmaz, keçən ay olur. Yox, yanvarın 13-ündə. Keçən il? İnsident onda başlayıb. Bu il demək. Yox, 2018-in yanvar ayının 13-ündə. Siz bilirdiniz məhkəmələrdəsiniz? Yox, avqustdan məhkəmələrdə. Yanvarın 13-ündən bu söhbət başladı. İnandırım sizi Allahıma ki, yəni mən
səninlə danışdı. Sən dedin ki, xatun gəl verilişə. Mən ona görə, bəli, mən sağ olsun. Yox, sağ ol, Allah köməyin olsun. Yəni ki, mən nə ona, nə bizim yəni ortaq dostlarımız var da, Rüfət Axundov, Lamiyə Ələkbərova, burada salamlayıram. Kərim Abbasov. Ortaq dost deyəndə mən sənin qardaşı 20 ildir. Yox, sənlə yox, şeylə, o qarşı tərəflə. Yəni ki, mən heç kəsə birinci gedib danışmadım. İndi də Nazilə nə gəlib danışıbsa sənə, hamının danışmağa sözü də var. Yox, yox, nə gəlib danışıb, yox. Yəni, Xatun xanımın sözündə bir, sözünün məğzi budur ki, insanla insanın arasında söhbət olar. Bunu gəlib üçüncü şəxsə niyə deyirsən? Yox, əslində tam başqa şey olub. Deyim ki, biraz... Biz Nazilə ilə mütəmadi olaraq özümüz görüşürük, söhbət əsnasında dedim, bəs getdiniz Qazaxıstana gəldiniz. Dedi, hə, getdim, gəldim, amma biraz pis oldum ki, mən heç vaxt, yəni ki, mən o xanımla dost olmuşam, biraz orada anlaşılmamazlıq oldu, nəsə xatun əsəbləşdi, elə bil ki, o bütün yolun stresini məndən çıxdı ki, orada, ki, sən o, mən işçimin üstünə qışqırdım ki, mən toydan qabaq getməliyim. Bizim onunla fərqimiz odur ki, o elə məhkəmədə udmayıb, mən udmuşdum, nastreynim də əla idi, mən heç kəsin əsəbini çıxmadım. Yox, məhkəməni idiyordum, mən sonra sənə deyərəm, ay Allah, bu göz qan iyi verir, qan. Psixoloji problemləri var, bu son hadisələrdən sonra Allah onun köməyi olsun. Allah hamımıza kömək olsun. Mənim də köməyim olsun. Telefon xəttində Nazilə Səfərlidir. Yox, zarafat deyil. Olsun, babacan, sən Allah qoşdur. Yox, aybaşıma dedim, yox. Qoşdur. Yox. Qoşdur. Vasif, niyə sən bu qalmaqalların ortasında həmişə olursan? Bax, yəni istər-istəməz səni bilirlər ki, siz dostsunuz, hər şeyi səni deyirlər, eləyirlər, səni də deyirlər. Niyə adın çəkilir orada? Bir şey deyim də. Manafı demişdim Efirə qoşuna. Hə, bir şey deyim də. Yəni, doğrudan, yenə də bir balaca məni qoyma, imkan versəz, mən rahat danışım. Sözümü kəsəsiniz. İmkan versin, rahat danışsın, veriş qutaracaq. Yox da, bir iki dəqiqə ayırım mənə, rahat danışım. Reqlament. Bir dəqiqə, baxın, oradan deyərsiniz mənə, buyurun. Yəni, mən xatını çoxdan tanıdığım adam kimi deyirəm ki, mən inandırım, çox sözlər onun dilindədir. Bəli. Ürəyində heç şey yoxdur. Ürəyi, qəlbi təmizdir və sülh sevərdir. Mən bunu adım qədər əminəm. Fatimə xanımla da arasında olan insident oldu, bitdi, gərək qırağa çıxmayaydı. Çünki o qədər yaxın dost idilər ki. O qədər, bax, bütün günü bir yerdə idilər. Bir qazandan, bir qabdan yeyirdilər. Gərək bu qırağa çıxmayaydı. Oldu, çıxdı, Fatimə xanım da gərək, yəni, eləməyəydi o şey, açıq deyim da, indi Fatimə xanım gərək məhkəməyə üst tutmayaydı. Nə olmuşdu, nə baş vermişdi orada olun, öz aralarında gərək bunu çözəydilər. Oldu, bitdi. Amma, mən bilirəm ki, Fatimə xanım da ürək, bax, tez ağlayan adamın qəlbi yuxu adamı. Alo, salam eləyikim. Salam. Manaf, mənim hal-hazırda canlı efirdəsiniz, Toliqdə narahat edən, növrəm indi vardı orada. Necəsiz, nə var, nə yox? Çox sağ ol. Deməli, verişimizin qonağı Respublikamızın əməkdar artisti Vasif Məhərrəmli, gözəl xanım Xatun xanım, bir də Ramin Nabran. Deməli, söhbət əsnasında Fatimə ilə barışıqlarından danışdıq və yenə də Azərbaycan şov biznesinin sürməramlı səfiri. Yəni ki, hər zaman barışıqlara imza atmağa adını yazdıran. Adı o kitablarda qalsın inşallah, show business kitabında. Dedi ki, Manaf orada görüb ki, Fatimə mənim şəkilimi görüb, belə nəsə ürəksiz onu atıb, Manaf götürüb mənim şəkilimi öpüb. İndi mən bilmirəm, mən niyyətlər onu öpmüşsən. Deyib, dostumdur, qardaşımdır, o pis oğlan deyir, helə eləmə gidən. Və oradan da... Düz deyil, Vasif, mənə çox yaxın dostumdur. Yalnız dostumdur. Ümumiyyətlə, üçü də mənim dostumdur, Fatimə dostumdur. Fatimə sənin dostun deyir amma. Fatimə də dostumdur, yox, mən üçü də hala. Yəni, üçü ilə nasibətim var, üçü ilə də görüşəndə, amma vaxtı üçü sən mənim dostumdur, aləmin içində gəlib gedən bir oğlan. Yəni, Manav, sən Fatiməyə dedin ki, Vasif mənim qardaşımdır, dostumdur, belə şey eləmə gidən. Yox, yox, yox. Yoxsa? Orada şəkili götürüb ki, belə veriliş var idi, şəkili götürüb belə qoyanda. Mən də bilmirdim, ona kimi bilmirdim, Allahın da olsun bilmirdim, vaxtı bilir də. Dedim, nə məsələdir? Deyir ki, bəs bilir də, mən götürdüm, vaxtının üzündən öptüm, şəkillə qoydum ora ki, belə şey eləmə, vaxtı mənim dostumdur. Və elə sonra verilişdik sarandan sonra, mən dedim, nə məsələdir? Deyir, bəs belə, dedim, dünya 5 günlükdür, dedim, burada nə var ki, namus yox, deyirət yox, bir-birinizdə söz deyir, xətirə. Bəli. Mən sizi barışdım. Bəli. Mən
Heç bu da şey danışmadı da. Bu da danışdı. Kövrəldi ki vallahi. Dedin razısan o da deyir. Baba ora əsas orasıdır. O da deyir kövrəldi. Ağladı. O da kövrəldi, pis oldu ki. Onu da ağlayan yeri yaxın deyir knopkası. Var idi. Mən birisə gəlmədi. O şurada gəlmədi. Sonra biri deyir ki, özləri öpdülər, görüşdülər, barışıb. Mən səni öpürəm qəlbimin dodaqları ilə o üzündən və səni show biznesə bu dəfə də gəldin, sənə medal taxacağam. Medal hazırlamışam sənə. Hazırladıram sənə medal daşıbıcı. Bir də ki, Xatun deyir ki, Conor'un Həbibi sən barışdırmalısan, deyir. Əsas elə bu işlərə, bax, sən ona, başqa işlərə gedəndə adım qaydan çıxır. Öpürük səni, Manaf, var ol, gidəm. Telefon xəttində doğrudan sevimli müğənnimiz Manaf Ağayevdir. Doğrudan da hər zaman istəyir ki, oruslar demək ki, qajdımı uqadid. Amma mən bayaqları doğrudan da bir mövzuya toxundum. Xatun da buradadır. Mən qadınlara qarşı hansı kamera mənə yaxın göstərirəm. Qadın deyəndə biz gözümüzün qabağında ana, bacı, bibi qızı, əmi qızı, bibi, day qızı, əmi qızı. Yəni, xanım zərif məxluqdur və mən elə gəlir ki, bir xanımın xətrinə dəymək, bir xanımı el içində rüsva eləmək heç bir kişiyə yaraşan bir şey deyir. Düzdür, kişi deyəndə dava eləmək başqa məsələ. Biliriz ki, bu yaxınların sosial şəbəkələrdə belə bir video yayımlanmışdı və bu video üçün mən istədim Daxili İşlər Nazirliyin mətbuat xidmətindən kimsə bizi ilə bağlantı yaratsın. Ola bilər, onların da işləri çoxdur, onlar rəsmi məlumat yayıblar. Gəlin bu an bir də o sujetə baxaq, sonra mən bu haqda istəyirəm qısaca bir şəh verim. Buyurun. Sosial şəbəkələrdə rezonans doğuran qadın zorakılığının qurbanı olan xanımdan xəbər var. Başını qırxıram ki, acam, Instagrama qoyuram. Belə baxın ki, onun başına nələr gəlib? Başı qaldı. Birazdan biləcəksiniz. Mən dünənləri elə bizim bu telefonla o xanımın anası ilə əlaqə saxladım, amma bacısı götürdü və səs yazışması bizdə olduğuna görə mən istəmirəm o səsi verim, amma detaylara bağlanıram. Çünki biliriz ki, yenidə təkrarlayım ki, Daxili İşlər Nazirliyinin mətbuat xidməti bu haqqında rəsmi məlumat verib və araşdırma gedir. Amma biz bilmədiyimiz çox şeylər var. Bu hadisə Azərbaycanda yox, Rusiyanın Kislovodsk, burada harada yazmış, Rusiyada, düz mü dedim Günlərə xan? Rusiyanın, xanımın səsindən də belə Kislovodsk şəhərində baş verib. Bu xanımın 5 yaşında qızı var və nə pis ki, bu bütün olan hadisə o 5 yaşında qızın gözü qarşısında olub ki, qaynanası, oğlu, kürəkəni, yəni qaynı bu xanımın. Deməli, bu xanım 2 ildir ki, 5 ildə ailə qurub, 2 ildir ki, bu ayrılmaq istəyir yoldaşından. Çünki xanımın batsın dediyinə görə yoldaşı tüfəkli həyat sürür, içki avdəçisidir və tez-tez evə gəlib xanımına əl qaldırır və xanımı anasının evində yaşayırdı və qohum olduqlarına görə onlar barışıq, yəni bu ailə dağılmasın deyə barışıq adı ilə xanımı Kislovodsk şəhərinə aparıblar və bu hadisəni Kislovodsk şəhərində çəkiblər ki, və xanım deyir ki, yəni qızın batısı, deyir ki, güya bunlar bilmədən yayılıb. Xanım, siz çox səhvsiniz. Videoda da görünür ki, o adını kişi qoyan, mötərzədə mən ona kişi deyirəm, deyir, Instagrama çəkib qoyacaq. Instagram açan bilsəydi ki, sənin kimi kişilikdən uzaq olan insanlar, öz həyat yoldaşı, öz namusunu, öz gələcək qızının anasını bu hala qoyacaq və o qaynana. Xatunun bir mahnısı var qaynada mahnısı. Elə qaynalar var ki, gəlinlər onların ayaqlarını yub suyunu içir. Amma elə qaynalar var ki, onlar qaynana adına ləkədirlər. Ayıb olsun sizə. Siz o qızı alanda onun namusla, qiriyyətlə, bəhbəhlə, toyla evinizə gəlin gətirmişsiniz. Onun güya başını yalandan da deyəmək ki, Gəncədə bir oturmuşsan, Rusiyada bunun başını keçər edirsən və o xanım orada, bilirsiniz ki, News 24 saytında da müsahibəsində xanım özü deyib ki, mən çox üzrəm, məni lüt soyundurub. Yox, necə ola bilməz, bu yalan bu qədər də yalan olmaz. Birinci, ona çıxan o bəzi bizim show biznesimizdə özünü güya da indi ağır cəhillər sayanlar. Namus qiriyyət məsələsi. Namus qiriyyət. Yəni, show biznesdə də var, amma ki, bir gün reklam olunmağa görə, sayta girməyə görə heç bir kişi öz xanımını belə bir hala gətirə bilməz. Öz adamdır, ayıbını gizlədər.
bəyənmirlər, show business-də belə şey mən görmürəm. Valla, yox, show business-də olmaz təbii ki, amma mən məcburam o xanımın səsini verim, sabah disimləsinlər, yox. Yox, amma çox, çox ayıb olsun o kişiyə ki... Mən bu şeydə müdaxilə eləmək istəyirəm bir şeyə. Bu show business, show business-i çox səsləndirirlər. Amma mən buradan üzümü tuturam, bu bəzi ağzı göçəklər kim ki bu dilində bizi dilinə doluyurlar. Onlar gəlsinlər mənə, mənim yanıma, məni kimsindən, ailə tərbiyəsi öyrənsinlər və görsünlər ailəni necə tərbiyə eləmək olar, necə yönləndirmək olar, uşağı, evladı necə yönləndirmək olar. Mən bu şeyinə razı deyiləm qətiyyən. Show biznesdə kifayət qədər namuslu, qeyrətli qadınlar da var, kişilər də var, bunların ailələri də var. Bəzən, bəzi xoşa gəlməyən hallar da var, onlar bizə aid İndi deyil. İndi kimsə yalandan gedir, qohu məqrəbəsini alır, 3 gün toy edir yalandan ki, adına kişi desinlər ya da gəlin kimi geçsin, onun bizim günahımız yoxdur. Bacının səsini qoyayım ki, orada bəzi nüanslar var ki, sabah deməsinlər ki, Tolik özündən deyil, buyurun. Azərbaycanda çəkilməyib də, Mingəçevirdə Kislovodskda çəkilib. Bəli, bəli, Kislovodskda. Və bunu indi niyə yaydılar? Bunu bilmirik kim tərəfindən yayılıbdı. Yəni, özlərinin də deməyinə görə ki, özləri yaymıbdı. Amma bu şəkil video yalnız özlərinin olacaq. Özlərində yaymayıblar deyəndə ki, o özünə kişi deyən oğlan elə çəkəndə deyir ki, Instagrama qoyacam. Yaxşıdır ki, sənin followun bizim müğənnilər kimi 1 milyona yaxın deyir ki, İskə, sən də ağzıma girdin, onlar danışım, ged o yana da, gəl burada otur da. Ona görə də mən demək istəyirəm ki, hər bir xanım öz haqqını tələb eləməlidir. Mən yenə də buradan o ailəyə səslənirəm, o məncə olan imkanı var. Əgər sizin imkanınız yoxdursa, elə Vasif də mən də Azərbaycan ən öndə gedən vəkillərdən iki vəkil, hərəmiz birini tutarıq o xanım çünki haqqını tələb eləsin və o, inşallah təki o kişi cəzasını alacaq. Hətta onun anası o zorakılıqda əli var, çünki orada iştirak edib. Baxmayaraq ki, bir şey demək istəyirəm, o anası da cəza alsın. Çünki ayıb olsun sizə ki, evinizdə bəhbərlə gətirdiniz, gəlini el içində rüsva elədiniz. O uşaq böyüyəcək, indi 5 yaşı var. Amma o ürəyində o qalan o qorxu his onun ürəyində illərlə keçməyəcək. Hər bir halda nə baş veribsə bilmirəm, şərtlər nə olur olsun, şərtlər nə olur olsun. Hər bir halda bunun yayımlanması, videoya alınması, çəkilməsi düzgün bir addım deyil. Belə şeylər yaraşmaz yəni. Ələ xüsusda Azərbaycan xalqına, Azərbaycan millətinə yaraşmayan bir addımdır. Kişi xeylağına... Buyurun. Çünki bu yayımlandıqca bir avasitə artıq şuurlara yapışır o. Bəli. Hamı deyə, belə eləmək olar da, başlayır eləmək. Halbuki ən böyük hakim bizim qurban olduğumuz Allahımızdır. Bəli. Allah var, amma Allahdan sonra bizim Azərbaycan Respublikasının qanunları var. Bəli. Və hər bir cəza, öz qanununu, hər bir qanundan cəza var. O cəza da tətbiq olunmalıdır. Amma dur, bugün sabah birinin başını kəs, sabah qulağını kəs. İndi biz hüquqşünas deyilik, buna hüquq qiymət verək. Təbii ki, şah qanun deyil, qanun şahdır, belə bir deyim var. Azərbaycanın qanunu var, cinayət məcəlləsi var. Cinayət məcəlləsində əgər nə cəza düşürsə, yəqin ki, o cəzasını alacaq. Mən belə düşünürəm. Bəli, Vasif müəllim, icazə verirsiniz, mən də verilişimin qanunları var, sponsorlarımızdan danışıb. Verilişimizin baş sponsoru Femina Xəz dəri qəlirəsidir ki, hansı ki 20 ildə Azərbaycanda fəaliyyət göstərir və hər zaman zövqlü xanımların seçimi olan Femina Avropa və Asiya ölkələrində keçirilən sərgilərdən ekskluziv modelləri gətirir və xanımlarımızın ixtiyarına verir. Daşınma və çatdırılma xidməti də var ki, rahat alış-veriş etməsi üçün biləsiniz ki, sizə elə zəng vuracaq Femina və sizin üçün istədiyiniz dəri və xəz məhsullarını evinizə də gətirib, orada da siz onu nağdı şəkildə ala bilərsiniz. Hətta orada kredit şərtləri də var. Sədərək ticarət mərkəzində yerləşir. Növbəti sponsorumuz isə Kratos ailəvi restorandır. Qarşıda bilirsiniz ki, Azərbaycanlara həmrəylik günü və yeni il gəlir. İndidən masalarımızı rezerv edə bilərsiniz. Çünki ondan əlavə hər gün axşam saat 7-dən sonra şov biznesin tanınmış simaları orada şov proqramında çıxır.
çıxış edirlər. Bundan əlavə toy, nişan, xına yaxdı, banket və özəl korporativ məclislərimizi də bizim bu gözəl məkanda keçirdə bilərsiniz. Avropa və Azərbaycan mətbəxinin ən ləzzət yeməklərini peşəkar aşbazlar hazırlayır və sizin ixtiyarınızı verilir. Mükəmməl akustika, dizayn, bir sözün Kratos unudulmaz günlərimizin məkanıdır. 055-206-0805 055-55-80-80 nömrəsində zəng vurun və masaları rezerv edin. Verişimizin necə deyim, sağlamlıq sponsoru 2015-ci ildən fəaliyyət göstərən Stimul Hospital-dır. Bilirsiniz ki, Bakıxanov qəsəbəsində yerləşən Stimul Hospital-da stasionar, təcili yardım, poliklinika, diagnostika, laboratoriya, cərrahiyyə, check-up və bir çox yəni ki, xəstəliklərin müalicəsi üçün həkimlərimiz də fəaliyyət göstərir orada və 5 öndə gedən sığorta şirkətinə əməkdaşlıq edirlər. Siz də öz sağlamlığınızı peşəkar həkimlərə etibar edin. Bakıxanov qəsəbəsi Yavər Əliyev 26C-də yerləşir. Şəhər nömrəsi 565-38-38 mobil 077-770-20-20. Verilişimizə yeni qatılır. D&P parfümdən istəyirəm. Danışın, biliriz ki, D&P parfümü 1999-cu ildə Ankara'da yaradılmış və Avropanın 37 ölkəsində çox saylı mağazalara fəaliyyət göstərən D&P şirkəti 450 adda məhsul təqdim edir. Şirkət tanınmış parfüm brendləri ilə əməkdaşlıq edir. Məhsulların hazırlanması zamanı sadəcə orijinal birinci növ olan fransız ətirlərindən istifadə olunur. Ətirlərin iyi uzun müddətli qalır. Məhsulun qarışdırılma və saxlanılma prosesləri dünya standartlarına yəni ki, uyğun, yüksək səviyyədə keçirir və insana allergiya riski yoxa bərabərdir. Yəni, heç kim deyə bilməz. Sizə də hədiyə gətirmişəm. Hanı verin oradan mənim parfümlarımdan. Deməli, Azərbaycanda bütün rayonlarda fəaliyyət göstərir. Biləsiniz ki, biz də mən dünəndən vurdum və bizim dostumuz və tanınmış kosmetolog və həkim Aytaç xanım da məsləhət gördü. Bax, xanımlar üçün budur, sənin üçündür, bəylər üçündür. Bax, burada həm də bax, bu, bir də Vasif müəllimə də mən bunu istəyirəm təqdim edeyim. Biləsiniz ki, doğrudan da iyi qalıcılığı yaxşıdır. İndi tələbələrimiz də hər kəs istifadə edə bilər. DP Azərbaycan bizi, sizi və ətrafınızı ətirli edəcək. Bax belə, növbəti sponsorumuz isə bizim Karaca Home-dur. Karaca'da biliriz ki, Karaca Home günləri davam edir. Bir ədəd sintifon bir ədəd yataq dəstə alına, bir iki ədəd mən bu, bax, təzə olanda ucaq çaşıram. Bir nəfərlik yataq dəstə alınır, bir-iki nəfərlik yataq dəstə alınır isə iki ədəd sintifon yastıq hədiyə olacaq. İki nəfərlik yataq örtüyə alınır isə iki nəfərlik yorğan hədiyə olacaq. İnşallah bizim də evimizdə qazı versinlər. Evlərimiz soyuqdur. Valla bu yorğanla yatırım. Evimiz çox soyuqdur. Çox xayiş edirəm. Nərmanovda yerləşir bizim binamız. Sweet House-da xayiş edirəm. Versinlər qazımızı tez bir zamanda. Karaca Home-da da ki 10% endirim var bütün məhsullar. Karaca, paylaşacağımız elə çox şey var. Vipeko-dan danışmaq istəyirəm. Allah təala hər bir ailəyə evlad nəsib eləsin. Amma əgər problem varsa, ilk öncə Allahın, sonra da ki, peşəkar həkimlərin nəticəsində, süni mayalanma nəticəsində sizin də evladınız olacaq. Sinan Kurşun Azərbaycanda Vipeko-da fəaliyyət göstərir. 20 ildir ki, süni mayalanma üzrə uzmandır. Siz də Sinan doktorun qəbuluna yazılmaq istəyirsinizsə, 055-626-2040 nömrəsində zəng vurun və inşallah da ki, sizin də evinizdən körpə səsi gələcək. Növbəti sponsorumuz isə Aspol-dur. Aspol-la təmirlərimiz uğurla gedəcək. Gözü götürməyənin gözü çıxsın inşallah. Aspol məhsullarının adı altında keramika, mərmər, granit yapışdırıcıları, daş yapışdırıcıları və illərin sınağından çıxmışdır. Aspol keramika yapışdırıcıları kisələrinin içində bol-bol danışıq bonus dəqiqələri var. Ustalarımız sizə şad xəbərlər çatdırsın bu bonus dəqiqələri ki, evinizdə, bağınızda, ofisinizdə təmir necə gedir. Embavud. Embavud bilirsiniz ki, Azərbaycanda ən böyük 18 hektar ərazidə yerləşən mebel fabrikidir. Onun 20 şöbəsi Azərbaycanda, 35 şöbəsi isə Azərbaycandan kənarda, yəni bölgələrimizdə yerləşir. Seçilmiş mebillərə 30% endirim var və üstəlik müxtəlif çeşiddə yataq, qonaq və yumşaq mebil alana döşək, masa, jurnal masası və mətbəx mebili Embavuddan sizə hədiyyə olacaq. Yox, bunlar Embavuddan deyil. Embavuddan bunlardır və bir çox mebil...
Bəli, Ukraynada var, Kazakistanda, Londonda belə Azərbaycan mebili ixrac olunur. Bu da bizim uğurumuzdur. 12 aylıq faizsiz kreditlə əldə edə bilərsiniz. Çatdırılma və quraşdırılma pulsuzdur. Mebilimiz var, qabqacağımız, yorğan döşəyimiz var. Nəyimiz qaldı? Televizor, məişət mebili. O da məişət texnikası. O da haradadır? Kontakt Home-dadır. Münasib şərtlər olsaydı, hissə-hissə ödəmək də alardım. Deyən analarımız, atalarımız hansılar gəlini köçürdü. Kontakt Home-a gedirsiniz, 0 manat ödəməklə 18 ay faizsiz kreditlə istədiyiniz Samsung, Hoffman, LG, Sony, Panasonic və digər televizorları ödənişsiz alıb evinizə gətirirsiniz və bunun əlavədə ki, bütün məişət texnikasını da ala bilərsiniz. Bax belə, sponsorlarımdan bir dənə patron qaldı. Patron tumları bilirsiniz ki, 4D texnologiyası ilə hazırlanır. Qabığı duzlanmadan, ləpərin birbaşa özünün duzlanması ilə ərsəyə gələn dəniz duzu adlı patron tumları bütün Azərbaycanda marketlərdə satışdadır. Siz də evinizdə oturub patron tumları çitliyə-çitliyə elə bizə də baxın. Bugün bizim Xəzərimizin Xəzərimizin nəslində yaradılan dalğamızın. Dalğa bilirsiniz ki, Azərbaycanda yayılan gündən evimizə vizyona girən bütün filmləri öz doğma dilimizdə çatdırır və analarımızın, bacılarımızın, evdar xanımların sevdiyi Hind filmləri, Braziliya serialları, Meksika serialları doğma dilimizdə biz onlara bütün izləyicilərimizə çatdırırıq. Ona görə də dalğanın bugün bir yaş tamam olub. Sizi təbrik edirik, sizə can sağlığı. Xeyr, orada hər müğənni çəkilib, siz də varsınız, çəkilmişsiniz məncə. Bugün çıxacaqsınız, bizim yuxarıda ilə Xatun xanım da, siz də Ramin çəkilmişsən sən. Sən də bugün çəkiləcəksən, orada dalğanın təbliğat kampaniyası sizlər də olacaqsınız. Təbrik edirəm bütün dalğa əməkdaşlarını. O gün olsun ki, dalğamız tək Azərbaycanda yox, əslində xaricdə də var. 3w.dalğa.az rəsmi səhifəmizdən girin, məlumatı öyrənin. Bax belə, mən Vasifdən bir ifa alım, sonra söhbətlərimiz davam edir. Canlı ifa. Çünki ansamblin adı nə idi? Qızımın adına Əfşan. Əfşan, instrumental ansambli. Sağ olsunlar, canlı müşahidə gələcək, buyursunlar. Elin çatandı, önüm yetendi, bura vətəndi, bura vətəndi. Xalçadır, balam xalçadır Kəfəz ucadır, ucadır, balam ucadır Yolu xalçadır, xalçadır, balam xalçadır Günü qonçadır, qonçadır, balam qonçadır Gedən gözəlin, gözəlin, eli gəncədir Gedən gözəlin, gözəlin, eli gəncədir
şuşadır balam şuşa. Bura şuşadır şuşadır balam şuşadır. Güzel şuşadır şuşadır balam şuşadır. Güzel koşadı koşadı balam koşadı. Ezel şuşadır şuşadır güzel şuşadır. Ezel şuşadır şuşadır güzel şuşadır. Bura ve sen. Beyləm, xatının hədiyəsi də mənim üçün necə yaxşı yaraşdı, ay Allah. Qazaxıstandan gətirdim. Xatın Qazaxıstandan halal elə mənə. Qazaxıstan Almalta şəhərinə buradan salamlarımı göndərəm. Heç mən getdim orada, mənə iki dənə boşqab verdilər, gəldim. Yox, bir də sənə üçün qəşəyin Qazaxıstanın bir şokoladı var, alma, çox tatlı bir şokoladı. Yox, burada oradadır, bax, çox tatlı şokoladı. Qazaxıstan da adı özü, hə. Hə, hə, doğrudan, buradan Rafı, Teymuru, hər kəs salamlayıram. Mən də hər kəs salamlayıram. Doğrudan da çox gözəl insanlardır və Gürcüstanın Qobulu kəndi idi, hə? Qaboylu kəndidir o? Az kənddir, Pəna. Qabulu. Qabuluya. Qara şöplü olmaz. Qablama nə idi? Gidərsən, indi qablayarlar səni, bilərsən, bu nə var, nə yox. Qablama, yox bir. Var elə bir kənd, var. Qabla deyir də, qablama. Bir sözlə, bir sözlə, haradısa salam deyirik burdan. Aləmi qaçın bir-birdən. Yox, mən qatmadım, bunlar qatmadım. Afiyyət xanıma, Kəmandar müəllimə, doğrudan çox gözəl insanlardır, buradan salamlayıram. Mənə Suluquni göndərin oradan, Kəmandar müəllim. Mən də buradan Anar müəllimi salamlayıram, amma deməyəcəyim hansı Anar müəllimi. Allah onun canını sağ eləsin, işləri bol olsun hər zaman. Amin. Hatun, Vasifindi deməyək, Vasif ki, səncə Bakı sakinləri sənin haqqında nə danışırlar? Yaxşı yoxsa pis? Ola bilmirəm, heç təxmin edə bilmirəm. Təxmin edə bilmirsən. Gəlin, baxaq, görək, Bakı sakinləri bu üç məşhur haqqında nə fikirlərlər? Sevirəm Xatun xanımı, nə bilim, yaxşı parodiyalar edirəm, parodiyalarla tanımış. Xanını kimi bilən qaynına mahnısı var o, yəni. Gözəl xanımdır, xanım Xatun xanımdır, çox sevirik. Yaxşı müğənnidir, amma parodiyalara daha yaxşıdır, daha maraqlıdır. Biraz qalmaqallı xanımdır. İştirak elədiyiniz toyda xatun gəlib ifa eləyib. Aha, bəli. Bəyənmişsiniz həmin var? Möhtəşəm performans göstərmiş. Yəni, bəzi xanəndələrlə filan müqayisə edəsək, elə deyil. Sən bir günəş parla quldun başlı. Vasifin hələ bir mənim yerimdir. Bizim Akstafadan qız alıbdır. Öz bizim məktəbimizdə oxuyubdur, Nüşabə xanım. Düzdür, özündən emisiyonaldır. Mən özümün xüsusiyyətlərini həmişə efirdə baxanda özümü oxşatırdım. Gözəl musiqiçidir, əməkdar artistdir. Bakılı qız siması ilə tanımışıq. İfasında bəyənirik. Gözəl müğənnimizdir. Tez bir zamanda da solo konsertin səbisinə gözləyirik. Vasif Məhrəmli yaxşı oxur, yaxşı da mahnıları var onun. Qəşəm anılar var. Özünə məxsus da səsi var. Geri dönür, geri dönür bu meran rəq sür. Ramil Nabranı dinləyirsiniz? Bəli, əlbəttə. Çox yəni sevirəm musiqilərini, maraqlı musiqiləri var. Murad Ariflə, Rəhim Rəhimli ilə birlikdə, Nadirlə. Ramil Nabran gözəl rəqçidir. Çox insanlar onu bəyənir. İsti yay mahnısı çox yaxşıydı, populyarlaşdı. Yəni, izlənməsinə baxdım, çox yaxşıdır. Həqiqətən, özümün də xoşuna gəldi. İsti yay mahnısı, ən çox belə mahnıda qulaq asdım. Yəni, yay mahnısı odur, belə maşında, azadda. Pajalısıdır. Gördünüz? Baxın, sizə təşəkkürünüzü bildirin. Yox. Mən bütün Vasif gördüm də. Rəy bildirən, haqqımızda xoş söz deyən, hətta deməyən,
insanların hamısına təşəkkür edirik. Çünki istəyən və istəməyənlərin sayəsində biz burada ayaq durmuşuq. Bəli, təbii ki. Yəni, bir insanı hamı istəyə bilməz. İstəyənlər və istəməyənlərin... Acığına. Yox, əstəğfurullah. Onların sayəsində biz inkişaf edirik. Bir gün buralardayıq, bəli. Ona görə də mən... Allah sənin işlərini avan diləsin. Ramin, gördün gənclər sənin mahnılarını çox səzbər bilir və doğrudan da bəyənirlər ifabı. Bax, Vasif Məhərəmi də solo konsert verməyib, mən istəyərim, verirsin. Fikirləşirəm, özün solo konsert. Gecə klublarında yox. Belə, necə deyim, bir 1000 nəfər, 1500 nəfər toplanan yerdə. Yaşıl teatr məsələ. Məsələ. Bilirsiniz, bunu ölçü bitmək lazımdır. Çünki konsert verməyi hər pulla verməyi başqa, bir də var can qoymaq başqa. O, mənə üçün belə çətin gəlir. Deyim deyə. Mahnılarım var, ürəklərə yol tapıb, buna görə millətimi təşəkkürümü bildirəm. Sadəcə o səhnə performansı çox incə işdir. Onun üçün mənə güclü şovmenlər lazımdır, o işi təşkilatçılar lazımdır. Elə biri məsələn siz. İnşallah, əlim cibində olsun. Maşallah olsun. Ona görə konsert edirəm, ona görə solo konsertim yoxdur. İnşallah edirsən. Xatun, bax, sənin üçün çox bəyəndilər sənin. Orada düzdür bir xanım dedi ki, xanəndələr kimi, bilmirəm bizim hansı xanəndələrimiz performans göstərir, qabaldır. Bəli, indi bəlkə həyəcanlanıb xanım. Amma çoxsa sənin sevdiyi, çoxsa sənin həm qaynında mahnı və həm sənin o səmmiyyətini sevdi. Amma sən bugün parodi eləməlisən. Heç də rahat olma. Babalı mənim boynuma. Hörmətli müğənilər, xatuna heç şey eləməyin. Nə istəyirsən, mən eləyin. Yaxşı, mən amma istəyirəm xatun bugün. Çoxdandır parodiyaları eləmirsən. Amma mən istəyirəm eləyəsən, çünki sənə sevilir. Özə ilk öncə bizim Respublikamızın əməkdar artisti, Gözəl xanım. Bu yaxınlarda baxmayaraq ki, deyirəm, yenə yıxıldı, amma ona yıxılmaq da yaraşır. O elə gözəl yıxıldı ki, belə... Canım, belə getdi. Mən buradan Xumar xanımı salamlayıram. Keçmiş olsun deyirəm. Təki sənətdə büdürəm. Bəli, mən Xumarı çox istəyirəm. Doğrudan da Xumardan bir dənədir, Xumardan yoxdur. Xumarın alacaqsa... İki dənə olsaydı, efirmə çağırardım. Valla, doğrudan elədi. Mən Xumarı xatırı çox istəyirəm. Buradan salamlayıram. Keçmiş olsun. Doğrudan ürəyim ağırdı. Mənim də. Xalta çox uzun idi. Ona yaraşır minisat giyimi. O ki, o gözəl... Yəni ki, var da bu adamda göstərə biləcək. O nazın qəmzənin arxasında olmamalı idi, amma... Əslində, biz Gəncədə görüşdük Xumar xanımdan. Buradan salamlayıram. Keçmiş olsun. Biz orada yəni ki, münasibətlərimizi... Bərpalaşdırdınız. Bəli, və o oxuya-oxuya da orada mənə... Özəlləşdirməmişsiniz münasibətlərimizi? Matam mənə deyirdi ki, yığırsan, yenə yığırsan. İndi nə yığmısan? Verin bir dənə mikrofon oradan zəhmət olması. Vasif Məhərəmliyin qızıldan olan, burada rəhmətli İlhami olsa dedim. Mən Vasif'i buradan deyirəm ki, Vasif, sən sənətkarsan canım. Allah rəhmət eləsin, İlhami xan. Apar onda yanımızda bəziləri var onları. Bu şey burada çoxluq edirlər. Nə olar? Apar onları. İlhami xan orada qapıda deyəndir. Gələnlərə deyir ki, canım gördün, bura da gəldin. Burada da mən mənəm. Buyur, xatun. Xumar xanımdan birinci. R. R? R-dən. Ay. Sakit. Maestro, re, sur. Gitmeyi lazım ettin, ettin bana zulüm. Gitmeyi lazım ettin. Ramin, Ramin, ettin bana zulüm. Sen sevgiden doğulan, sevdiğin şirin mahtılardasın. Sen sevgiden doğulan, ay Xumar xanım, şirin mahtılardasın. Ya beni öldür, kurtar. Ya da ki yaşat məni, sən yoxsan deyə gülüm, yaşatmır həyat məni. Ya məni öldür, qutar, ya da ki yaşat məni, sən yoxsan deyə gülüm, yaşatmır həyat məni, yaşatmır həyat məni. Mən istəyirəm, bizim... Yox, deyən, hara hələ bir-iki nəfər, yox, evdə oturub, əğəz, baxarsan, mənlə danışıcı, vəliyək, gətirin mənə. Könül,
Sardın şirki bloki de canım. Sen bilsin axı. Ne sen çıxıb qoy eləməsən. Xatı yox, yox, niyə ki? Aa, yox, yox, könül. Onda nazənin elə. Eləməsin yox. Nazən eləsin, nazım mənim. Nazı küsməyəcək məndən. Allah qızı sən mən başlasam Allah istəsə. Bəs kimi eləsin yaxşı? Allah. İskəndərini eləyir. Hə, qoy məfəndə. Mətanəti. Hə. Mətanəti ki maşallah bütün gün elə. Hə. Onu gəlib performansı göstərsin orada. Hə, ora keç onda. Xatı sən bura gizlənmə də maşallah. Məncə yaxşı. Mənim kələbəyim elə buradır. Bəli canım. Hala, re. Mətanət xan. Re. Qışla bahar bir olar. Xatın elə özü xatındır və bu gün də ekskluziv yeni bir mahnı ilə gəlib, ad günü mahnısı ilə və mən əminəm ki, hər ad günü olanlar bu mahnını necə ki, qaynılara aid oxudun, onlara düşərli oldu. Mənim də belişim düşərli, əlim də düşərli. Kimi ilə işləyirəmsə ərə gedir, yəni subay qızlarla. İndi təbrik. Bu mahnı da mənim belişim. Yox, kəsmə hələ canım. Yox, təbrik də olmalıdır. Yox, onu eləyəcəyəm. O təbrikin bunun adiyyatı var. O təbrik Sankt-Peterburqda yaşayan Aliyyə xanımın ad gündür. Siz təbrik edirik, var olun. O gün olsun 50 yaşınızı, 60, 70, 80, neçə yaşınız olduğunu bilmirəm. Qeyd edirsiniz. Təbrik edirəm sizi. Amma mən də xatunda... varmışam, toylik. Bilirəm, indi vur ağzıma qolla məni, bu tik torbamı sən də mənim. Sən də mənim tik torbamı canım. Yox, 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 veriliş aparmaq da yox, sən yandırmaq. Mahnı oxuyaq, ekskluziv. Oxuyaq. Ekskluziv olaraq. Bəli, ekskluziv olaraq ad günü mahnısı gəlir, söz musiqi Sahilə xanım. Buyursun. Nə yaxşı ki doğudun, ad günün mübarək. Gəlir yaş, sevinəsən, üzüləsən, qalmısan çaş-baş İçində qəribə bir təlaş, zaman keçir, ömür gedir Yavaş-yavaş toplanıb ətrafına, bütün dostanış Bugün sənin özəl günün, eşidək alqış Ad günün mübarək, ad günün mübarək Nə yaxşı ki doğuldun, nə yaxşı ki var oldun Arzu diləklər gərçək olsun Bugünə də, sabaha da şükürlər olsun Toplanıb ətrafına bütün dostanır Bugün sənin özəl günün eşidək alqış Ad günün mübarək, ad günün mübarək Nə yaxşı ki doğuldun, nə yaxşı ki var oldun Ad günün mübarək, ad günün mübarək Ki var oldu
günün mübarək, ad günün mübarək. Nə yaxşı ki doğuldun, nə yaxşı ki var oldun. Ad günün mübarək, ad günün mübarək. Nə yaxşı ki doğuldun, nə yaxşı ki var oldun. Ad günün mübarək, ad günün mübarək. Nə yaxşı ki doğuldun, nə yaxşı ki var oldun. Ki xatunun ad günü aynı 28 idi, amma biz də bapı da Axçayımdan gəldi sənə bu gün. Ay, təşəkkürümü bildirəm. Sağ olsun Axçayım, başda Siyavuş müəllim olmaqla tutmaq. Ay, çox olsun. Buranda bu günləri gözəl bəziyiblər, amma bu Elnurun görünmələ, elə ki necə ki saçına tük çıxmır başını, elə bundan da betər günə qalsın inşallah. Keçər qalasan görünmələ. Amma sağ olsunlar, hər zaman tortu kim göndərib demədiniz? Tortu xatun üçün gəlib. Təşəkkür eləməliyik torta görə. Kimdir? Sən özü ver, canım. Bak, ölürəm belə prodüsterlər üçün. Pulunu verib alıb. Premium tort. Premiumdur, amma pulunu verib alıb. Adını niyə dedin ki? Yox, pul verməmişik, sağ olun. Pul verməmişsiniz, ona görə datlı deyirəm. Pul verən vaxtımızdır. Çox sağ olsunlar. Zarafat deyirəm, datlıdır, sağ olsunlar. Vasif, xatirədən sonra heç bir xanım ifaçı ilə duyetin yoxdur. Yox. Bəs xatunla gör, neçə illərdir bir yerdə məclislərdə olursunuz və çox vaxtı sizin özünüzü də məclislərə istəyirlər. Nə əcəb xatunla da bir duyetin yoxdur? Birincisi... Xadirə qoymur? Yox. Bəs onda canım. Təklif iki duyetin ikisində də Xatirə xanımla gəlib deyə. Məsələn, mahnı, birinci mahnı oxunmuşdu əvvəlcə Tunarla, sonra mənlə ifa elədi. İkinci mahnı da yenə Rauf Süpi yazdı. Bax, bayaq oxudu o mahnını yazan oğlan. Və o Rauf'dan da təklif gəlib ki, bəs mən istəyərdim duyet şəkilində olsun. Kimi ilə? Xatunla? Yox, Xatirə xanımla. Və Xatirə xanım yenə mənə zəng elədi ki, bir mahnı var, göndərirəm qulağa, istəyirəm bunu duyet oxuyaq. Və belə, yəni, təklif oradan gəlib dəndi. İndi Xatun sən təklif eləməlisən, yəni? Yox, mən indi təklif eləyə bilərəm. Ərzə yazgınan. Ömür boyu bir yerdə oxumuşuq da, ona görə heç ağlımıza gəlməyib açıq. Bugün Əli Balaş da mənə dedi ki, Xatun mahnıları var, lirik. Mən amma sizə bir sansı mahnını yaraşdırıram. Düzdə o mahnını bizim mahnı deyir. Çox adamın səs tembrinə düşmür o məncə. Ateşlə oynama var. Sıla ilə o kişinin adı nədir? Çünki kişinin səsi bəndi. Sən də ki, Azərbaycanın işin qaracasısan. Ateşlə oynama. Erol Evrenliyə sənə çox mükəmməl olur. Onu oxuyub da Tərani xanımla Musa oxuyub. Yox, onu şey də oxuyub elə. Nasperi xanımla Samir Cəhəm. Yox, yox, o deyil, başqasıdır. Oxuyublar. Nə olsun, indi onlar başqa, sən başqa. Ateşlə oynama, ateşlə oynama. Sonunda ellerin, dillerin yanacaq. Dilərsən gəl beni, bir daha vur. Vurduğun yerlərdən küllər açacaq. Oynama ya, ateşlə ya. Sən bana sözəm bilmirsən. Ramin. Çox sağ olun, minnətdarım can. Can. Qurban var. Ramin, bu günləri duet təklifləri sənə gəlir. Bax, bayaqdır. Rəhim Rəhimli, Murad Arif, Xatun. Seçim varmı? Özün seçim edirsənmi? Yəni, elə bir xanım bəy ifaçısı ola bilərmi ki, sənə ilə duet oxumaq istəyir, sən ona yox deyərsən. Kimdir olar? Mən sizdən söz deyəcəm. Hər üç şəxsə Rəhim Rəhimlidir, Murad Arifdir, Nadir Nəxbuldur və Xatun xanıma təşəkkür bildirəm. Niyə? Çünki Rəhim Rəhimli, Murad Arif və Xatun işini elə-belə duet xatirinə eləyənlərdən deyirlər. Onlar işlərini iri maştablı eləyirlər və ona görə mən razılıq verirəm. Amma elə adamlar da var, sadəcə istəyir mənim popülarlığıma görə duet eləmək. Onlardan biraz qaçıram. Axşı səsi də ola bilər. Bəli. Amma bir də var marketing. Yəni, işivi düzəltdin, bunu bari yayımlandır. Mən reper ola-ola çalışıram ki, Azərbaycan reperinin adını təmiz qalsın. Düzü, bizim reperlər ünvanına bəzən kobud fikirləri gəlir ki, onlar pis vərişlərin düşkünüdürlər, nə bilim. Sualıma bir dənə sual verim, ona cavab ver. Bu günləri bilirsən ki, Allah rəhmət eləsin ikisində Hüseyin Dəryadan və Anar Nağılbazdan sonra bir az repçilərlə çox pis sözlər yazıldılar. Amma öləndən sonra bizdə insanları qaldırırlar. Amma şükür Allah ki, sən
bugün ailen, bugün balaların öz sənətindəsən ve bu göstericidir. Yani her yerin pisi de var, yaxşısı da var. Herkes pis olmamalıdır. Sen ne düşünürsen, bugün Anar Nağılbazla Hüseyin Dəryanın yeri görünür mü? Yani rap dünyasında. Yoxsa yani son zamanlar Anar Qalmaqallı, yani Qalmaqallı gündemde kaldı. Ama Hüseyin Dərya da başka bir yerli çoğudan sonra çıxdı. Elə bir o ulduzluğu çok yaşayabilmedi. Her bir dövranın, her bir məqamın öz anı var. Baxın, Hüseyin Dərya çok vətənpərvər ve çok ədəbiyyatçıl bir insan idi. Her şey hakkında danışan idi. Bizim səhvimiz onda olub ki, biz zamanında bəzi həmkarların fitvasına gedib belələrini bəyənmədik. Mən etiraf edirəm, mən Hüseyin Dəryan sağ olun baydı, başqa geçmir. Sən bəyənmirdin onun kimisə fitvasına görə? Yox, demirəm kimisə fitvasına. Mənim bir şeyim də Hüseyin Dəryal ayadı da. Bilirəm, bilirəm. Amma insan öləndən sonra qədrini bilir. Yox, danışırdı. Anarla bəs? Anarla Albazla da həmçinin. Sadəcə olaraq, mən çox xahiş edirəm xalqımdan, cəmiyyətimdən. Səhvli insanlar ola bilər, amma səhvi qabartmaq və insanı pis vəziyyəti. Məsəl üçün, Anarla Albaz stresdən dünyasını dəyişdi. O adam fikirdən dəyişdi dünyasını. Hüseyin Dəryə da ki, o şeyləri gördü ki, tamaşaçı və dinləyici arasında bilirsiniz necə bir söhbət var. Xalq onu sevirdi, amma xalqın içində qurtlar var idi ki. Sən bugün düşünürsən mi ki, Azərbaycan rap dünyasında, bax Elşad Xoseyni də biz rapdən itirdik deyilə çıxar ki, hal-hazırda rap demir görmürük onu. Məsəl üçün, Dadı odur gündəmdə bugün ən çox Natavanla qalır ki, gündəmdə gördülər, yəni iş yoxdur, yəni örtəyə, ərəsəyə gətiriləcək, göstəriləcək iş yoxdur. Yəni bugün nədəndir bu? Həvəsdən mi düşüblər, belə şeyləri görüblər? Yoxsa bu günləri deyirlər ki, biz 5-10 manat giyib oxuyuruq, dolanırıqsa, şükür Allaha. 5-10 manata qalanda onlar, maşallah olsun, istedadlı sənətkarlardılar, hələ hamısı. Sadəcə olaraq bunlar bəzi, hamısını demirəm, bəzi show biznesin çəkdirdiyi zərərlər onları küstürüb. Səhnədən? Səhnədən küstürüb və onlar öz həyatı, reper həyatı belədir ki, biz küçə mədəniyyətini yaşayırıq, hip-hop mədəniyyətidir. Bizim işimiz nədir? Bir də, Ramil, sözüm gəlir, pis fərdişlər aludəçisi. Yəni, bu pis fərdişlər, bunlar hamısı gətirir müəyyən yerlərə çıxardır. Küçünlük yaradır. Bəli, küçünlük yaradır, zaman-zaman qapanırsan özü və s. və el-axirə. Mən tam çılpaqlıq ilə danışmaq istəmirəm. Bilirsiniz, xalqımız da bilir nədəsə. Mənim gözəl qardaşım, bildiyin kimi pis fərdişlər təkcə reperlərdə yox idi. Bəli. Hər bir janrda var. Bəli, bəli. Tək janrda yox, bu normal insanda da var. Mən çox sevinirəm ki, bugün Ramil burada olduğuna, oturduğuna görə demirəm. Mən çox sevinirəm ki, bax, reper sənətində, janrında daha doğrusu, bax, Ramil kimi imanlı, tərbiyəli bir daha deyirəm, ailəsinə sahib çıxan, ailəsinin başında olan bir oğul var. Yəni, bunu mən açıqca söylüyorum belə. Məncə, qurdu da vurgulamasam, ayıb olar, qurd da özlərində işləyir. Mən onu çox bəyənirəm. Amma Ramində bir şey var ki... Amma qurd da oğlandır, çox qurd da olsun. Amma Ramində belə bir şey var ki, Ramin doğrudan da təkdir də. Yəni, onun o janrı, onun oxumaq tərzi. Düzü təkdir, Allah əmək susam. Yox, yox, doğrudan, yəni, show biznesdə, yəni ki, onun janrı, yəni, təkdir, doğrudan təkdir və insanlar da çox sevir onu. Və məncə, bu günləri... Ola bir dənə mən sözləyəm. Buyurun, təbii ki. Mənim həyatımda çox sağ olun, əzizlərim, fikrinizə görə, çünki biləm səmimidir. Mənim tamaşıdan qabağında bir dənə söz demək istəyirəm ki, mən bu günləri nə edirəmsə, gənclərimizin ruhunun yüksək olmaq üçün və millətimin rifahı üçün edirəm. Mən pis fikirlə, mən kimisə pis yola yönətmək fikrini eləmirəm. Çünki millətimiz, cəmiyyətimizin içində ağıllı insanlar çoxdur. Bari bu Instagram, Facebook səhifələrində fitvaya gedib biri pis yazdırsan, ondan önce pis yazmalara yığışsın. Mənə elə gəlirsə, bugün Ramin'in sözündə bir həqiqət var. Bugün əgər biz meyxana janrımızı vaxtıykən Vüqar Bədəlov, Vüqar, çıxatdı və iki ölkə başçısının qarşısında meyxana janrında mahnı ifa edilsə, bugün Namik Qaraçğurlu kimi, Pərviz Bülbülə kimi, Rəşad Dağlı kimi də sevilirsə, repçilərimizi də o zirvəyə çatdırın. Bax, yeganə Mir Yusifdən sonra gələnlər Ramindir, heç kim inciməsindir, Əbdi Malik biraz tez-tez az çıxırıq. Bir də ki, qurtdur, yavaş-yavaş gəlin, ona görə gəlin gənclərimizə dəstək duraq ki, pis əməllərə yox, sənətə özlərini versinlər. Sabah efirimiz çox maraqlı olacaq, çünki sabah Əli Pormeyi və Afət Fərman qızının arasında böyük bir problem qalmaqal var. Onu sabah canlı efirdə həll edəcəyik, amma Vasif, səndən bir canlı ifa alaq. Hər birimizə təşəkkür edirəm, gəldiniz. Allah yolumuzu açıq eləsin, uğurlarımız bol olsun. Sevgini, məhəbbəti bizim qəlbimizdən əsiy eləməsin. Amin inşallah. Sevmək ən gözəl duyumu sevmək sevirim sevə bilmək
canımın adı demey, sevmey, sevmey, sevmey. Karanlığım soldu, neşem huzur buldu, sevmey Tanrı. Yoludu sevmeyi, sevmeyi. Evlerinin önü yonca, yonca kalkmış dam boyunca, dam boyunca saçı.